əminliklə deyə bilərik ki, Azərbaycan Respublikası çox tolerant siyasət irəli sürür. Başda bizim Ali Başkomandan, möhtərəm Prezidentimiz təşkil etdiyi siyasət əsasında bu cür məkirlənmələrə heç kim fikir vermir. Ermənistan rəhbərliyinə gəldikdə üzümü tutub onlara mən qeyd etmək istəyərdim ki, Azərbaycan silukasının, Azərbaycan ordusunun gücünü siz hiss etdiniz. 44 gün ərzində ölkə başçısının ətrafında xalqın, ordunun necə birləşdiyini, vahid bir qüvvə olduğunu siz hiss etdiniz. Hesab edirəm ki, bugünkü gündə artıq siz hər hansı bir hərbi əməliyyatların keçirilməsi, hər hansı bir revanşist ideyalardan çəkinməlisiniz. Və unutmalı deyilsiniz ki, dəmir yumruq hələ də öz işini görür və görə bilər. Yumruq kimi birik və bu birlik əbədidir və əbədi olacaq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.